Hörmətli müştərilərimiz, Yeni Yasamal, Əsəd Əhmədov küçəsi. Osmanlı hamamının tam yaxınlığında yeni satışa çıxmış bir mənzil təqdim edirəm sizlərə. Mənzilimiz qanuni 2 otaqdan ibarətdir. Ümumi sahəsi 65 kvadratdır. Kupçalıdır, dövlət ipotekasına isə tam yararlıdır. Bura mənzilimizin qonaq otağıdır. Mənzilimiz göründüyü kimi yeni təmirdən çıxıb, təmirdən sonra yaşayış olmamışdır. Bura isə mənzilimizin giriş hissəsidir. Bura isə mənzilimizin yataq otağıdır. Mənzilimiz gün düşən mənzildir. Orta blokdur. 9 mərtəbə binanın 6-cı mərtəbəsində yerləşir. Yataq otağından eyvana keçid etmək mümkündür. Bura isə mənzilimizin hamam otağı və sanitar qovşağıdır. Mənzilimizin təmiri zamanı çox keyfiyyətli materiallardan istifadə olunmuşdur. Keçək sizlərə mətbəxi də təqdim edeyim. Bura isə mətbəx hissəsidir. Mənzilimizin start qiyməti 178 min manatdır. Real alıcılara endirim olunacaq. Açar bizdədir. İstənilən vaxt mənzilə baxış keçirmək mümkündür. Sağ olun, salamat qalın.